Salam, kanal 13 efirində mən Lamiyə Çerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Rusiya sülh məramlarını daşıyan təyyarələr son sutka ərzində daha 20 uçuş həyata keçiriblər. 15-ci briqadanın Qarabağa gəlməsi üçün təşkil olunan bu uçuşlarda 30 müxtəlif hərbi texnika daşınıb. Qeyd edək ki, Ermənistana uçan sülh məramlılar Qarabağa quru yolu ilə gələcəklər. Rusiya sülh məramlı qüvvələrinin komandiri Rüstəm Muradov isə Laçın dəhlizindəki nəzarət məntəqəsini ziyarət edib. Sülh məramlı kontingent öz öhdəliklərini tam icra edir, postlarda situasiya sabitdir deyə komandir məlumat verib. Bu arada Azərbaycan ordusunun hərbi korteji də Rusiya sülh məramlarını müşahidə ilə Dağlıq Qarabağ ərazisinə keçib. Xatırladaq ki, Şuşadan Azərbaycanın nəzarətində olan ərazilərin digər hissəsinə yeganə yol Dağlıq Qarabağ ərazisindən keçir. Məğlubiyyəti həzm edə bilməyən ermənilər ərazilərimizə ziyan vuraraq tərk edirlər. Kərbəcərdə törətdikləri ekoloji terrordan sonra indi də onlar sabah təhvil verməli olduqları Ağdamı yandırırlar. Belə ki, ermənilər evləri, mağazaları, meşələri özləri ilə apara bilmədikləri bütün əşyalara od vurub yandırırlar. Bununla da onlar öz vandallıqlarını bir daha nümayiş etdirmiş olurlar. Türkiyə tərəfindən axtarışda olan PKK-nın qadın quruluşu YSA Star-ın əsas üzvlərindən biri Layika Gültəkin PKK-nın Ermənistanı dəstəklədiyini etiraf edib. Türkiyə kivləri xəbər verir ki, bu barədə terror təşkilatının yayım orqanlarına açıqlamasında bildirilib. Terrorçu qadın deyib ki, PKK üçün heç nə bitməyib, Qarabağa gedib ermənilərə azadlıq verərik. Erməni xalqı istədiyi halda biz onların yanında olacağıq. Qeyd edək ki, Gültəkin PKK-nın qadın quruluşu YSA Star-ın əsas üzvlərindən biridir. Türkiyə Daxili İşlər Nazirliyinin axtarışı verdiyi terrorçuların siyasında da xatırladaq ki, Ermənistan tərəfindən işğal edilmiş Azərbaycan torpaqları uğrunda gedən 44 günlük müharibədə Ermənistanın Azərbaycana qarşı silahlı muzlulardan, xüsusilə də PKK yaraqlarından istifadə etdiyi dəfələrlə bəyan olub. Azərbaycan Prezidenti İlham Əliyev noyabrın 2-sində İtaliyanın La Repubblica qəzetinə müsahibəsində də ermənilərin PKK ilə işbirliyində olduğunu qeyd etmişdi. Jurnalist Xədicə İsmayılın qardaşı oğlu Rövşən İsmayılov şəhid olub. Bir neçə gün bundan qabaq onun itkin düşdüyü haqda xəbərlər yayılmışdı. Rövşən İsmayılova Allahdan rəhmət doğmalarına səbir diləyirik. Prezident Administrasiyasının sabiq rəhbəri Akademik Ramiz Mehdiyev Prezident yanında Dövlət İdarəçilik Akademiyasına tutduğu vəzifəsindən Dövlət Qulluğu və Kadr Siyasiyyəti Kafedrasının müdiri postundan azad edilib. Onunla birlikdə Prezidentin sabiq köməkçisi Əli Həsənov da Beynəlxalq Münasibətlər və Xarici Siyasiyyət Kafedrasının müdiri vəzifəsindən azad edilib. Bu barədə Dövlət İdarəçilik Akademiyası məlumat verib. Akademiyanın mətbuat katibi Yusif Ağayev bildirib ki, həmin vəzifələr təyinatlı deyil. Seçkili vəzifədir. Buna görə də 5 il müddətinə həmin vəzifəyə seçilən Ramiz Mehdiyev və Əli Həsənovun vəzifələrinin tutulması üçün yenidən müsabiqə elan edilib. Seçkinin keçirilməsi üçün müəyyən edilən müddətdə həmin şəxslər yenidən seçilmək üçün müraciət etməyiblər. Müsabiqədə iştirak etmək üçün müraciət edən digər şəxslər bu vəzifəyə seçiliblər. Yusif Ağayev bildirib ki, Əli Həsənovun indiyədək tutduğu vəzifəyə Azərbaycanın Gürcüstandakı sabiq səfiri Namiq Əliyev, Ramiz Mehdiyevin indiyədək tutduğu vəzifəyə isə Dövlət İdarəçilik Akademiyasının Bələdiyyə, Elmi Təşkilat və Beynəlxalq Əlaqələr Şöbəsinin müdiri vəzifəsində çalışmış Rəcəb Rəhimli seçilib. Nazirlər Kabinetin yanında operativ qərargah açıqlama yaydı. Açıqlamada deyilir ki, hazırda dünyada yeni növ koronavirus infeksiyasına yüksək yoluxma dinamikası müşahidə olunmaqdadır. Bu səbəbdən virusun geniş yayılmasının qarşısının alınması üzrə müvafiq tədbirlər həyata keçirilir. Bir çox ölkələr sərt karantin qaydaları tətbiq edir. Azərbaycanda virusun yayılmasının və onun törədə biləcəyi fəsadların qarşısının alınması məqsədi ilə ölkə ərazisində xüsusi karantin rejiminin müddəti 2020-ci il
28 dekabr saat 6:00-dək uzadıldı. Bununla belə son günlərdə COVID-19 virusunun yüksək yoluxma dinamikası qeydə alındığından aşağıdakı qadağaların tətbiq edilməsinə qərar verilib. Sərt karantin rejimi tətbiq edilən Şəki, Lənkəran şəhərləri, Qax, Zaqatala, Biləsuvar, Cəlabat, Masallı, İsmayıllı, Quba, Xaçmaz rayonlarında bu tədbirlərin müddəti 2020-ci il 7 dekabr saat 6:00-dək uzadıldı. Bakı metropolitenində sərnişin daşımanın fəaliyyətinə tətbiq olunan məhdudiyyət 2020-ci il 28 dekabr saat 6:00-dək uzadıldı. 2020-ci il 21 noyabr saat 00:00-dan 28 dekabr saat 6:00-dək bütün ölkə ərazisində şənbə və bazar günləri ictimai nəqliyyatın fəaliyyəti dayandırılır. 2020-ci il 21 noyabr saat 00:00-dan 28 dekabr saat 6:00-dək həyati əhəmiyyət kəsb edən fəaliyyət növləri, o cümlədən aptek və ərzaq mağazaları istisna olmaqla digər bütün sahələr üzrə yerində xidmətlər dayandırılır. 2020-ci il 21 noyabr tarixindən etibarən xüsusi karantin rejiminin qüvvədə olduğu müddətdə ölkə üzrə bütün qapalı və açıq məkanlarda müvafiq qaydada tibbi maskalardan istifadə məcburi hesab olunur. Maskalardan istifadə qaydalarına nəzarət rejimi daha da sərtləşdirilir. Xatırladaq ki, müvafiq yerlərdə tibbi maskalardan istifadə olunmaması və ya tələb olunan normalara uyğun taxılmaması qanunla müəyyən edilmiş qaydada məsuliyyət yaradır. Dünyada, o cümlədən Azərbaycandakı mövcud sanitar-epidemioloji vəziyyəti nəzərə alaraq yüksək risk qrupuna daxil olan 65 yaşdan yuxarı şəxslərin zərurət yaranmadan yaşayış yerlərini tərk etməmələri tövsiyə olunur. Həmçinin özəl sektorda və digər sahələrdə fəaliyyət göstərən qurum və təşkilatlarda da işçilərin say həddinin 30%-ədək azaldılması və digər əməkdaşların məsafədən iş rejiminə keçirilməsi tövsiyə edilir. Bəzi Avropa ölkələrində isə koronavirus səbəbindən tətbiq olunan qadağalara görə etiraz aksiyaları keçirilir. Bu cür aksiyalardan biri Berlində keçirilib. Əhali Berlində federal hökumətin koronavirusun yayılmasının qarşısını almaq üçün apardığı siyasəti etiraz edib. Yüzlərlə insan maska taxmadan və xəbərdarlıqlara məhəl qoymadan küçələrə axışıb, nəticədə polislə toqquşma baş verib. 5000-dən çox aksiya iştirakçısına qarşı təzyiqli su, biber qazı ilə müdaxilə olunub, çoxlu sayda saxlanılan var. Etirazçılar arasında Almaniya Alternativ Partiyasından olan deputat Karsten Hilsedə olub. Polislə mübahisə edən millət vəkili saxlanılıb. Berlin polisi Karsten Hilsenin saxlanması barədə Twitterdə məlumat yayıb. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.